Şəhidimiz Subhan Məmmədlinin həyat yoldaşı sosial şəbəkə hesabında paylaşımıyla hər kəsi gözyaşlarına boğub. Kaş ki, hər şey daha başqa cür olsaydı. Kaş ki, qızlarımızı birlikdə böyütsəydik. Birlikdə deyirəm, əslində sən onsuz da bizim yanımızdasan. Biz bunu hiss edirik. Biz xiyabana gedəndə hava çox soyuqdu, küləkli idi. Maşından düşüb içəri daxil olanda elə bir günəş çıxdı ki, sən idin, bilirəm. Yalnız sən mənimlə bircə buludları ağladan, lazımı gələndə günəşi istisi ilə bizi soyuqdan qoruya bilərdin. Çünki sən möcüzəmsən. Bizi bu qədər çox sevdiyin üçün sənə sonsuz təşəkkürlər.